1918-ci il sentyabrın 15-də Bakının Daşnak Erməni və Bolşevik birləşmələrinin işğalından azad olunmasının 102-ci ili münasibəti ilə İstanbulun Ədirnə Qapı məzarlığında Qafqaz İslam Ordusunun komandanı Nuru Paşa və onunla birlikdə savaşan 27 əsgərin dəfin edildiyi məzar abidə kompleksi ziyarət olundu. İstanbul Türkiyə-Azərbaycan Dərnəyinin təşkilatçılığı ilə keçirilən tədbirdə çıxış edən Türkiyə Böyük Millət Məclisinin deputatı, Türkiyə-Azərbaycan Parlamentlər Arası Dostluq Qrupunun rəhbəri Şamil Ayrım, təşkilatın sədri Səfər Qaraqoyunlu və digərləri Bakının Daşnaq işğalından azad olunmasında böyük rol oynayan Nuru Paşa və əsgərlərinin həyat yolundan danışdılar. İyi ki o vardı, iyi ki Azerbaycan'ın Bakü'yü kurtardı, o günkü kardeşliğimizin temellerini attı. Biz de ona karşı bu görevimizi yapacağız ve bugün tabii hem Azerbaycan için hem Türkiye halkları için çok önemli bir gün. Ben hepimizin bayramı kutlu olsun diyorum. Son olarak da biz bütün konuşmalarımızda Azerbaycan'ımızın işgal edilen toprakları olan Karabağ'ın bir an evvel o toprakların işgalden kurtulmasını arzu ediyoruz. Kaçkınlarımızın evlerine, yuvalarına dönmesini istiyoruz. Uluslararası topluma da buradan bu vesileyle Nuri Paşa'mızın anıt mezarından seslenmek istiyoruz. Bütün dünya şunu bilsin ki Karabağ Azerbaycan'ındır, Azerbaycan olarak kalacaktır. Yaşasın Azerbaycan, yaşasın Türkiye diyorum. Tedbirde her iki ülkeden olan ziyalılar, ictimaiyyət ve media nümayəndələri iştirak etdilər.